Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Qubada cinayət hadisəsinin şahidi olan azyaşını uğurlamaq istəyiblər. Reportun Şimal Bürosunun verdiyi məlumata görə, hadisə Əli Məmmədoba kəndində qeydə alınıb. Bir neçə gün əvvəl Əli Məmmədoba kənd sakini 11 yaşlı Həsrətov yaşadığı evin qarşısında atasına məxsus minik avtomobilindən naməlum şəxsin oğurluq etməsinin şahidi olub. Həmin şəxs az yaşını gördükdə dərhal ərazidən uzaqlaşıb. Lakin bir neçə gün sonra Həsrətovu qaçıraraq kəndin kənarına gətirib və gördüklərini kiməsə danışacağı təqdirdə onu öldürəcəyi ilə hədələyib. Naməlum şəxsin əlindən xilas olmağı bacaran az yaşlı başdan gələnləri valideynlərinə danışıb. Hadisə ilə bağlı polisə məlumat verilib. Kənd sakinləri yeniyetmənin növbəti dəfə qaçırılacağından ehtiyat edərək nəzarət tədbirləri həyata keçirməyə başlayıblar. Bu gün gecə saatlarında sakinlər kənd ərazisində qeydiyyat nişanı olmayan avtomobilin hərəkət etdiyini müşahidə edərək onu saxlayıblar. Qonşu Hacı Hüseyinli kəndindən olan iki nəfər Əli Məmmədobaya niyə gəldiklərini əsaslandıra bilməyib. Bundan şübhələnən sakinlər polisə məlumat veriblər. Hazırda faktla bağlı Quba rayon polis şöbəsində araşdırma aparılır.